Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Mən bugün sizlərə Cənab Nazirin son çıxışlarının birində vurguladığı bir fikri diqqətinizə çatdırmaq istərdim. Və bu fikir, səsləndirdiyi bu fikir həm izləyicilərimiz tərəfindən, həm də ümumiyyətlə təhsil auditoriyası tərəfindən geniş müzakirələrə səbəb olmuşdur. Bəzi insanlar bu fikirdə Nazirin haqlı olduğunu, digərləri isə bu fikrin yanlış olduğunu qeyd edirlər. Cənab Nazir vurğulamışdır ki, sinifdə 40 nəfərin təhsil almasının tədrisə mənfi təsiri yoxdur. Bunu səhv etmirəmsə ya ictimai kanala, yaxud da ki, AzTV-nin efirində Cənab Nazirin 2023-cü ilin təhsilin ilin yekunlarına dair səsləndirdiyi fikirlər zamanı belə bir məqama toxunmuşdur ki, sinifdə 40 nəfərin təhsil almasının tədrisə mənfi təsiri yoxdur. Hörmətli izləyicilərimiz, əslində mən də bu fikirlə tamamilə razıyam. Gələcəyin bir təhsil siyasəti olaraq biz magistr dərslərimizdə Azərbaycan təhsilini müzakirə edirik və orada Azərbaycan təhsili ilə dünyanın inkişaf etmiş təhsili ölkələrinə malik olan, misal üçün Singapur, Cənubi Koreya, Finlandiya, ABŞ, İngiltərə və digər ölkələrin təhsil sistemləri arasındakı fərqləri və oxşarlıqları müqayisə edirik. Və bu zaman biz müzakirələrin birində şəxsən mən özüm George Washington Universitetinin professoru Dr. Williams'a bununla bağlı sual verdim ki, bəzən bizim məktəblərimizdə müəllimlərimizin əsas şikayət etdiyi məqamlardan biri. Şəxsən mənim özüm də bir müəllim olaraq, yəni bu məlumatları əldə etməmişdən öncə düşünürdüm ki, ölkəmizin təhsil sistemində neqativlərdən biri də siniflərdə 40 və 40-ın üzərində, bəzən 30 və 30-un üzərində şagirdin təhsil almasıdır. Və Dr. Williams mənə orta dünyanın statistik məlumatlarını təqdim etdi və həqiqətən də indi bu gün Cənab Nazirin səsləndirdiyi fikirlərlə tamamilə razıyam. Ona görə ki, Dr. Williams da bunu təsdiq etdi. Düşünün ki, dünyanın ən nüfuzlu universitetlərindən birinin təhsil üzrə professoru qeyd edir ki, heç də ölkələrdə təhsilin aşağı səviyyədə olması, orada siniflərdə şagird sayının çox olması ilə əlaqədar deyil. Bunun bariz nümunəsi, baxın, Cənab Nazirin də qeyd etdiyi kimi, Nazirin vurguladığı fikirləri olduğu kimi öz dilindən səsləndirdi, yəni özünün dilindən səsləndirdiyi fikirləri olduğu kimi sizlərin diqqətinə çatdırın. Ən yaxşı təhsil sistemi Singapurdadır. Orada bir sinifdə standart olaraq 40 şagird təhsil alır. Bunu Emin Əmrullayev İTV-yə müsahibəsində, yəni İctimai TV-yə müsahibəsində bildirmişdi. Nazir sinifdə daha çox şagirdin oxumasının təhsil prosesində mənfi təsirin olmasını mif adlandırıb. Keyfiyyəti, hazırlığı yerində olan müəllim, hazırlığı yerində olmayan müəllimin 6 uşaqla göstərdiyindən daha yaxşı nəticəni 40 uşaqla göstərir. Bizim cəmiyyətimiz elə qurulub ki, hər şeydən şikayət etmə formatı var. Biz təhsil sistemində insanlara geniş seçim imkanları yaratmışıq. Dünyanın heç yerində valideyn hansı müəllimin övladına dərs deməsini seçmir. Lakin bizdə valideynlər belə bir seçim edir. Çünki bir neçə il əvvəl bu belə korrupsiya mənbəyi idi. Məhz filan sinifə düşmək problem idi. Bunu aradan qaldırmaq üçün elektron sistemlər qurmuşuq. Həqiqətən də bugün müəllimi Elm və Təhsil Nazirliyi, direktor yox, elə valideyn seçir. Bizim 40-dan çox şagirdin təhsil aldığı məktəblərimizin sayı bir neçə yüzdür. 70 neçə min şagird sinifimizdən təkcə bir neçə yüzündə 40-dan çox şagird təhsil alır. Bizim təhsil sistemimizin sıxlıq problemi yoxdur. Sıxlıq yalnız bir neçə məktəbdə var. Emin Əmrullayev evə yaxın olan məktəbin daha yaxşı olduğunu söyləyib. Mən həmişə demişəm, ən yaxşı məktəb evinizə yaxın olandır. 6-7 yaşlı uşağı yaxşı məktəbdir deyə kilometrlərlə uzağa aparmağa dəyməz. Nazirlik, müəllimlər və məktəb olaraq hamımız işləməliyik ki, uşağın evinə yaxın olan məktəb ona yaxşıdır fikrini qüvvətləndirək. Sertifikasiyadan sonra biz əminliklə müəllimin uşağa dərs deməyə minimal biliyi var deyə bilirik. Hansı müəllim daha yaxşıdır, övladımı onun yanına qoyun müəyyən mənada çətin idarə olunan təfəkkür tərzidir. Bir müəllim maksimum 40 şagirdə dərs deyə bilər. Belə olan halda 41-ci adam istəsə də ora düşə bilmir. Hörmətli izləyicilərimiz, bu fikirlərlə hardasa razıyam. Amma gəlin etiraf edək ki, il-ildən Azərbaycan təhsilində şagirdlərin məktəbdən yayılması və şagirdlərin repetitor, yəni fərdi müəllimlərlə hazırlaşması prosesi get-gedə artır. Bunu heç kimə sir deyil. Bu videonu izləyənlərin arasında müəllim də, şagird də, valideyn də var və bunu tanımaq olmaz ki, ibtidai sinifdən artıq şagirdlər başlayır fərdi hazırlığa getməyə. Mən hesab edirəm ki,
Bu məsələ çox ciddi məsələdir və belə deyim, təhsilimizdə inkişafa gedirik deyib şagirdlərin dərsdən yayılması və şagirdlərin, xüsusilə də yuxarı sinif şagirdlərinin məktəb əvəzinə hazırlıqlara üz tutması əslində təhsilimizin inkişafının hələ inkişafına hələ uzun illərin olduğunu göstərir. Yəni, bəzən bunu deməkdən, dilə gətirməkdən qorxuruq və yaxud da ki, çəkinirik və yaxud da ki, utanırıq. Amma bu prosesdə şagirdin günahı var mı? Mən düşünürəm ki, xeyr, burada Elm və Təhsil Nazirliyinin və biz müəllimlərin günahı var ki, yekunda təhsil sistemi düzgün qurulmayıb ki, nəticəsi budur ki, şagirdlər bugün məktəblərdə yox, repetitor yanlarında, müəllimlərin fərdi hazırlıqlarında universitetlərə hazırlaşırlar. Bu prosesin həlli kompleks həllər tələb edir. Yəni, təkcə şagird sayı ilə düzələsi bir məsələ deyil. Hətta biz şagird sayını indirsək belə, yəni düşünmürəm ki, məktəb tam şəkildə şagirdləri universitetə hazırlaya bilər. Çünki heç kimə sir deyil ki, bugün barmaqla sayılacaq şagirdlər təkcə məktəb təhsilinin hesabına universitetə qəbul ola bilərlər. Yəni, bunu valideyn də bilir, şagird də bilir, müəllim də bilir, cənab nazir də bilir, hamımız bilirik. Bəs bu məsələdən çıxış yolu nə ola bilər? Mən, misal üçün, bir təklif irəli sürmüşəm, dəfələrlə bu fikrimi səsləndirmişəm, elə buradan da sizlərə səsləndirmək istəyirəm. Hesab edirəm ki, əgər bizim təhsil sistemimiz DİM-in imtahanlarına fokuslanıbsa, reallıq budur ki, təhsilin qiymətləndirilməsini həyata keçirən kimdir? DİM, Dövlət İmtahan Mərkəzi. Yəni, Dövlət İmtahan Mərkəzi şagirdin savadlı və yaxud da ki, savadsız olduğuna qərar verir. Çünki yekunda imtahanı götürən kimdir? Dövlət İmtahan Mərkəzi. Dövlət İmtahan Mərkəzi şagirdləri çeşidləyir. Yəni, bu birinci qrup, ikinci qrup, üçüncü qrup. Şagirdlər həmin qruplara üst tuturlar. Mən hesab edirəm ki, 9-cu sinifdən sonra şagirdlərin bütün şagirdlərin, yəni bütün qruplara hazırlaşan şagirdlərin eyni sinifdə dərs keçməsi mənim şəxsi düşüncəmdir və sizlərin də fikirləri mənə maraqlıdır ki, doğru mu düşünürəm? 9-cu sinifdən sonra şagirdlərin bütün qruplara hazırlaşan şagirdlərin eyni sinifdə dərs deməsi əvəzinə konkret, misal üçün, qruplara hazırlaşan, birinci qrup hazırlaşan şagirdlər bir sinifdə, ikiyə hazırlaşanlar bir sinifdə, üçə hazırlaşanlar bir sinifdə, 4-5 bu ardıcıllıqla təmayüz siniflər, yəni şagird əgər ikinci qrup hazırlaşırsa, bu uşağa 3-cü, 4-cü qrupdan dərslərin keçirilməsi hesab edirəm ki, həm vaxt itkisidir, həm də ki, elə təhsildə yayılmaların əsas səbəblərindən biri budur. Yəni, bir çox hallarda şagird müəllimi dinləmir. Və şagirdə sual verirsən ki, şagird yuxarı siniflərdə sən niyə müəllimi dinləmirsən? Deyir ki, müəllim, mən coğrafiya müəllimiyəm. Misal üçün, bu halların bəzi hallarda rastlaşıram. Deyir ki, Tuqay müəllim, mən ikinci qrup hazırlaşmıram, nə də üçüncü qrupda, alt qrupda coğrafiyanı seçməyəcəm. Ona görə də marağım yoxdur. Hesab edirəm ki, məktəblərdə tədrisimizin zəif olmasının əsas səbəblərindən biri xüsusilə də yuxarı siniflər. Aşağı siniflərdə asandır. 9-cu sinifə qədər normal dərslərimizi keçə bilirik. 9-dan sonra artıq işimiz çətinləşir. Çünki şagirdlər qrup seçdikdən sonra şagirdlər istiqamətlənir hər öz qrupuna. Hesab edirəm ki, məktəblərdə də təmayül siniflər yaradılsa, yəni şagirdlər hər öz qrupu üzrə olan siniflərə qatılsa, şagirdlərin artıq bəhanəsi olmayacaq və müəllimləri də yaxşı dinləyəcəklər. Çünki bir çox hallarda şahid oluruq ki, yuxarı siniflərdə şagirdlər, buraxılış siniflərinin dərslərini bütün şagirdlər, hər kəs az qala dinləyir. Niyə? Çünki fikirləşir ki, buraxılış fənlərdir bunlar, yəni xarici dil, Azərbaycan dili və riyaziyyat. Və bu, bütün şagirdlər üçün imtihan olacaq deyə onlar məcburiyyətdən mi, bir çox hallarda məcburiyyətdən qulaq asırlar. Amma kimyaya ikinci qrup hazırlaşan uşaq hazırlaşmır, marağında deyil. Niyə? Deyir ki, mən ikinci qrupda kimyaya düşməyəcəyim mənə. Çünki əsas məqsəd səbəb nədir? Universitetə qəbul olmaq. Və bütün bunları nəzərə alaraq hesab edirəm ki, məktəblərimizdə təmayül siniflərinin sayının artırılması və ümumiyyətlə 9-cu sinifdən sonra şagirdləri sırf istədikləri istiqamətdə, yəni imtahan verəcəkləri istiqamətdə hazırlanmaq daha doğru olardır. Amma burada digər mənfi tərəflər də ola bilər, yəni şagirdlərin, misal üçün, tarix ixtisası olmayan qruplarda tarixin keçirilməməsi, Azərbaycan tarixindən şagirdlərin məlumatsız olmasına bir gətirib çıxarır. Bu, biraz araşdırma tələb edir. Amma yekunda bugünkü vəziyyətdən daha yaxşı ola bilər deyə düşünürəm. Çünki bugün reallıq ondan ibarətdir ki, şagirdlərin böyük çoxluğu, kənd məktəbi olsun, şəhər məktəbi olsun,
rekrutersiz heç cür universitetlərə qəbul ola bilmirlər. Və əgər şagirdin bilik səviyyəsini ölçən dövlət imtihan mərkəzidirsə, onun tələblərinə təhsilimizi uyğunlaşdırmalıyıq. Ya başqa bir ölçmə metodu olmalıdır, başqa bir imtihan prosesi olmalıdır, yaxud da ki, əgər dövlət imtihan mərkəzi biliyin səviyyəsini ölçən qurumdursa, o zaman onların tələblərini yerinə yetirməliyik. Və bu videoda da müzakirələri sizlərin ixtiyarına buraxıram. Sizlərdən xahişim ondan ibarətdir ki, rəylərdə mənim fikrimlə bağlı, siz öz fikirlərinizi bildirin. Siz nə düşünürsünüz? Bəs yuxarı siniflərdə 9-cu sinifdən sonra şagirdlərə dərslərin təmayül şəkildə keçirilməsi məqsədə uyğun olarmı? Yəni düşünürsünüz ki, hətta 40 uşaq olsa 30 uşaq. Yəni uzağa getmirəm. Bu videonu izləyən müəllimlərin arasında rekruter müəllimlər var ki, bir qrupunda 20 uşaq, 30 uşaq və 40 uşaq var. 11-ci siniflər var və onlar normal şəkildə dərslərini keçə bilirlər. Burada əsas səbəb nədir? Yəni niyə onlar 40 sinif 40 uşağa hazırlıqda dərs keçə bilir, amma məktəbdə dərs keçə bilmir. Məsələ pul məsələsi deyil. İnanırım sizi, məsələ pul məsələsi deyil. Məsələ nədir? Çünki rektorun yanına gedən şagird sırf həmin ixtisasdan imtahan verəcək deyə gedir. Amma məktəbə gedən 40 nəfər şagird məktəb rəhbərliyinin qorxusundan və yaxud da ki, bir belə deyim də, bir üzərimizdə bir sosial məsuliyyət var ki, şagird məktəbə getməlidir. Bu kimi səbəblərdən gedir oturur və dərsə qulaq asmır. Soruşanda səbəbini deyir ki, müəllim, mənim ixtisasımda kimi yoxdur. Mənim ixtisasımda, yəni gedəcəyim qrupda ədəbiyyat yoxdur. Mən niyə qulaq asıram? Mən oturub öz testlərimi işləyirəm. Bu kimi hallar çox təəssüf ki, bir çox məktəblərdə müşahidə edilir və bunun qarşısını alınması hesab edirəm ki, mənim təklif etdiyim fikir bunu biraz da təkmilləşdirib, yəni sizlərin dəstəyi ilə digər təhsil mütəxəssislərinin də fikirlərini almaq xoş olardı mənə. Bu məsələni daha da dərindən araşdırıb Elm və Təhsil Nazirliyinə təklif edək və düşünürəm ki, elmimizin, təhsilimizin inkişafında müsbət rol oynaya bilər. Sizin də bu məsələ ilə bağlı hansı fikirlərdə olduğunuz mənim üçün çox maraqlıdır. Xahiş edirəm rəylərdə fikirlərinizi bildirin və növbəti videomuzun hansı məsələ ilə bağlı olmasını istəyirsinizsə, o zaman videomuzun rəy bölməsində fikirlərinizi bildirin. Və sonda sizlərdən xahişim ondan ibarətdir ki, ölkənin ən geniş izləyici auditoriyasına sahib olan təhsil kanalımızı həm TikTok-da, həm YouTube-da, həm Facebook, həm Instagram sosial şəbəkələrində izləməyi unutmayın. Rızazadə Tuqay adı ilə də bütün sosial şəbəkələrdə kanalımıza abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. Sağ olun, növbəti videomuzda görüşmək ümidi ilə.